Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Uzun müddət erməni girovluğunda Şuşa həbsxanasında saxlanılmış Şahbaz Quliyev Qural TV-yə olduqca maraqlı və bir o qədər də sensasyon açıqlama verib. Belə ki, Şahbaz Quliyev iddia edib ki, onu və Dilqəm Əsgərova Kəlbəcərə o vaxtki başnaziri müavini Qaçqınkomun keçmiş sədri Əli Həsənov özü şəxsən öz kabinetindən əllərinə silah və qrant verərək yola salıb. Şahbaz müsahibə vaxtı deyib ki, Əli Həsənov onları çağırana qədər çox gözəl həyat olub. Özünün təbirincə desək, xan bəy kimi yaşayıb. Ta ki, Əli Həsənov onları çağırıb, sən dövlətə lazımsan deyənə kimi. Şahbaz müsahibədə bildirib ki, onu əslində Kəlbəcərə tək göndərmək niyyətləri olub, lakin o, oraları yaxşı tanımadığından Dilqəmi də onunla birlikdə göndərmələrini istəyib. Həmin vaxt Dilqəm Şəmkirdə polis nəzarətində olub. Lakin buna baxmayaraq Dilqəmi həbsdən çıxardaraq Şahbazla bir yerdə Kəlbəcərə göndərirlər. Şahbaz dəfələrlə Kəlbəcərə kəşfiyyat xarakterli getdiklərini bildirib və dəfələrlə həmin ərazidən kasetlər çəkib gətirdiyini bildirib. O deyib ki, sonuncu dəfə Əli Həsənova verdiyim kaseti əsir düşən günü Xankəndində ermənilər gətirib stolun üstünə qoydular. Hazırki həyatından, yaşayış səviyyəsindən və ona verilən işgəncələrdən giləylənən Şahbaz Quliyev bildirib ki, onun qollarında, əllərində yandırılmış siqaret izlərinin yeri hələ də durur. Burnu qırıqdır və hər yeri zədəlidir. Dövlət isə ona cəmi ayda 180 manat pul verir. Keçmiş Qaçqınkom Əli Həsənov Şahbaz Quliyevin ittihamlarına cavab verib. O deyib ki, Şahbaz adlı şəxsi tanımır. O ki, qaldı video kasetlə bağlı deyilən iddialara. Həsənov bildirib ki, o nə müdafiə nazirliyidir, nə də xüsusi xidmət orqanı. Daha sonra əlavə edib ki, Dilqəm Əsgərovla əlaqə saxlayan. O, Şahbazın danışdıqlarına aydınlıq gətirə bilər. Azərbaycan Dövlət Sərhəd Xidmətinin mətbuat xidmətindən verilən məlumata görə mayın 16-sında İran Sərhəd Nümayəndəliyi xətti ilə Azərbaycan vətəndaşı Müsayev Mircavad Mircəlaloğlunun İrandan Azərbaycan istiqamətində dövlət sərhəddini pozmağa cəhd edərkən, bu ölkənin sərhədçiləri tərəfindən silahın tətbiqi nəticəsində həyatını itirməsi barədə məlumat daxil olub. Mayın 18-də Mircavad Musayevin cənazəsi prokurorluq orqanlarının nümayəndəsinin iştirakı ilə rəsmi qaydada qəbul edilərək əli üzvlərinə təhvil verilib. Baş vermiş hadisənin araşdırılması və nəticələri barədə məlumat verilməsinə dair İran tərəfinə müvafiq sorğu göndərilib. Azərbaycan Milli Elmlər Akademiyasının strukturuna daxil olan Hüquq və İnsan Haqları İnstitutu ləğv edilib. Bu barədə Prezident İlham Əliyev fərman imzalayıb. Fərmana əsasən Hüquqi Ekspertiza və Qanunvericilik Təşəbbüsləri Mərkəzi yaradılıb. Mərkəz Public Hüquqi Şəxsin tabeliyində Hüquq və İnsan Haqları İnstitutu Public Hüquqi Şəxsə çevrilməklə yenidən təşkil ediləcək. Hüquq və İnsan Haqları İnstitutunun direktoru deputat Milli Məclisin İnsan Hüquqları Komitəsinin üzvü Aytən Mustafayevadır. Bu arada eyni zamanda Prezident Administrasiyasının Hüquq Ekspertizası şöbəsi də ləğv edilib. Ləğv edilmiş şöbənin müdürü Şahin Əliyev isə bugün Prezidentin sərəncamı ilə Ədliyyə Nazirliyinin Ədliyyə Akademiyasının rektoru təyin edilib. Ermənistan Təhlükəsizlik Şurasının katibi Armin Qreqoryan Azərbaycanla Ermənistan sərhədinin delimitasiyası üzrə komissiyanın tərkibinin formalaşdığı barədə məlumat verib. O deyib ki, komissiyanın tərkibi hazırdır və müvafiq vaxtda işçi qrupu bu barədə açıqlama verəcək. O, eyni zamanda Ermənistanın baş naziri Nikol Paşinyanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına Ermənistandakı vəziyyətlə bağlı müraciət etmədiyini deyib və bunun dezinformasiya olduğunu bildirib. Qreqoryan deyib ki, Nikol Paşinyan bütün daxili siyasi məsələlərdə yalnız erməni xalqının iradəsinə arxalanır.
Başnazir Əli Əsədov, Nazirlər Kabinetinin əlilliyin qiymətləndirilməsi qaydasında dəyişiklik edilməsi barədə qərar imzalayıb. Yeni qərara əsasən Çernobıl qəzasının ləğvində iştirak etmiş və həmin qəza nəticəsində zərər çəkmiş vətəndaşların statusu və sosial müdafiəsi haqqı qanunun 11-ci maddəsinin 3-cü hissəsinə əsasən, qanunun 5-ci bəndinin 1-ci hissəsinin 1-ci bəndində göstərilən şəxslərin əlilliyi Çernobıl qəzası nəticəsində əmələ gəldikdə əlillik müddətsiz müəyyən edilir. Beləliklə, Çernobıldə zərər görən azərbaycanlılara əlillik müddətsiz təyin olunacaq. Rusiya Prime'ın verdiği məlumata görə, Böyük Britaniya Rusiya aviaşirkətlərinə maliyyə sanksiyaları tətbiq etməyə başlayıb. Belə ki, artıq Aeroflot, Rusiya və Ural hava yollarına qarşı sanksiyalar tətbiq edilib. Sanksiyalar arasında aktivlərin dondurulması da var. Britaniya Xarici İşlər Nazirliyində məhdudiyyətlərin qoyulmasına səbəb kimi ən böyük Rusiya aviaşirkətlərinin strateji əhəmiyyətli sektorda biznes qurmaqla Rusiya hökumətinə fayda və dəstək verməsi göstərilib. Bugün səhər saatlarında ruslar Severodonetskə atəşə tutub. Atəş nəticəsində 12 nəfər ölüb, 40 nəfər yaralanıb. Luqansk vilayət hərbi administrasiyasının rəhbəri Serhi Qadayi öz Telegram kanalında məlumat paylaşaraq bildirib ki, rayon mərkəzi səhər saatlarında ağır artilleriyadan atəşə tutulmağa başlayıb və zərbələr əsasən yaşayış binalarına dəyib. Avropa Parlamentinin üzvləri Avropa İttifaqının Ukraynanın bütün ixrac məhsullarına tətbiq etdiyi rüsumların ləğvini təsdiqləyib, məlumatı Avropa Parlamenti yayıb. Müvafiq təşəbbüsü 515 deputat dəstəkləyib, 32 deputat əleyhinə çıxıb, 11 nəfər isə bitərəf qalıb. Bu cür hərəkətlər Rusiyanın Ukraynaya qarşı müharibəsinin nəticələrinə cavab kimi qiymətləndirilir. Məlumata görə, bu tədbirlər 1 il müddətinə sənaye məhsullarına idxal rüsumlarını, meyvə və tərəvəzə idxal rüsumlarını, eyni zamanda anti-dimping rüsumlarını və polad idxalına qarşı qoruyucu tədbirləri tamamilə ləğv edəcək. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq, gün ərzində yağmursuz keçəcək. Şimal-qərb küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 13-16, gündüz 17-20, Bakıda gecə 13-15, gündüz 17-19 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 60-70% olacaq. Azərbaycanın rayonlarında isə bəzi yerlərdə şimşək çıxacaq, arabir yağış yağacaq, dağlıq və dağətəyi rayonlara dolu düşəcəyi ehtimalı var. Mülayim qərb küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu gecə 10-15, gündüz 20-25, dağlarda gecə 2-6, gündüz 6-10 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.